Salam əziz izləyicilər, hər biriniz kanalıma xoş gəldiniz. Bugün sizlərlə birlikdə uşaqlığımızın sevimlisi süt çörəyi hazırlayacağız. Keçək süt çörəyin hazırlanmasına. 2 ədəd yumurtanın birin sarısını üzərinə saxlayırıq. 1 stəkan yarım süt, 1 xörək qaşığı quru maya, 1 stəkan da şəkər tozu əlavə edib qarışdırırıq. Yarım çay qaşığı duz, yarım çay qaşığı razyanı əlavə edib qarışdırılır. 150 qram otaq temperaturunda olan çörək yağını əlavə edib üzərinə 1 vanil, 4 stəkan da un əlavə edib yoğururuq xəmiri. Unu az-az əlavə etmək lazımdır. 1 stəkan da un əlavə edib yoğururuq xəmiri. 1 stəkan da un əlavə edilir üzərinə. Yarım stəkan da un əlavə edib xəmir qarışdırılır. Nəticədə 6 stəkan yarım un əlavə edildi. Xəmir 1 saat mayalanır. Xəmir çox gözəl mayalandı. Xəmirin havasını alıb hissələrə bölünür. Nəticədə 12 ədəd kündə alındı. Kündələri dinləndirmədən əlimizlə forma verib listəyə yerləşdiririk hər birisini. Listə yerləşdirərkən də əlimizlə kənarlarına forma veririk ki, forması itməsin. Burada da bir ədəd də sizlərlə yenə yanıq formasını göstərirəm. Əlinlə yayılır, yəni mərdanə ilə yaymağa ehtiyacı yoxdur. Süt çörəklərin üzərini örtüb 40 dəqiqə mayalandırırıq. 40 dəqiqə mayalandırdıqdan sonra üzərinə saxladığımız yumurta sarısı və 1 xörək qaşıq süt əlavə edib üzərinə çəkirik. Üzərinə naxışlar çəkirik. İstədiyiniz formada edə bilərsiniz. Üzərlərinə küncüt vurulur. 200 dərəcəlik sobada 20-25 dəqiqə qədər bişirilir. Süt çörəklər bişdikdən sonra üzərlərini örtüb 20-25 dəqiqə qədər gözlədilir. Çox dadlı süt çörəklər alındı. İnanın ki, ətri evi bürüdü. Bir sözlə görünüşü, dadı superdir də, bayatlanmayan süt çörəklərdir. Bir ədəd süt çörəyi götürüb yumşaqlığını və içərisini kəsib sizlərlə bölüşürəm. Görün necə də gözəl bişib. Mütləq bu süt çörəkləri bişirin və bişirib şərh yazmağı unutmayın. Dəyərli izləyicilərim, kanala abunə olub, like edib, fikirlərinizi şərh bölməsində bildirməyi unutmayın. Yeni reseptlərdə görüşənədək göz haqqınızı halal edin.